Mənə biraz ondan danış. Az da olsa yaşat məni. Çox dolmuşam için için, biraz ağlat. Boşalt məni, yaman sıxır həyat məni. Mənə biraz ondan danış. Duruşundan, yerişindən, şirin-şirin gülüşündən, gəlişindən, gedişindən, bacardıqca hər işindən, nə bilirsən axır çalış, mənə biraz ondan danış. Başın necə qatmağından, istəyinə çatmağından, hər gün biraz öldüyümdə gecə rahat yatmağından, məni necə atmağından.